Sumqayıt şəhəri 70 illik yubileyə möhtəşəm şəkildə hazırlaşır. Yubiley ilə bağlı keçirilən tədbirlərlə yanaşı, şəhərin siması da gündən günə dəyişir. İntibah dövrünü yaşayan Sumqayıt öz rəngarəngliyi ilə seçilir. Hazırlanan plakatlar, quraşdırılan lövhələr şəhər sakinləri ilə yanaşı gələn qonaqları da heyran edir. Gözəlliyə gözəllik qatan cəlbedici fiqurlar insanda xoş əhval ruhiyə yaradır. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.